Sinifdəki oğlanların sayı bütün sinfin 60%-ni təşkil edir. Oğlanların 40%-ı, qızların isə 50%-ı əlaçıdır. Sinifdəki bütün şagirdlərin neçə faizi əlaçıdır? Əgər oğlanlar bütün sinfin 60%-ni təşkil edirsə, onda qızlar 40%-ni təşkil edəcək. Və söhbət gedir əlaçılardan. Oğlanların 40% əlaçıdır. Qızların 50% əlaçıdır. Bütün sinfin neçə faizi əlaçıdır? Bütün sinif 100%-dir deyə məxrəcdə yazacaq 100. Oğlanların 40%-ni tapırıq, 60-ı vururuq 40-a. Üzərinə gəlirik, qızların 50%-ni tapırıq. Bu da bərabərdir. 2400 üzərinə gəl 2000 bölünsün 100. Yəni 4400 bölünsün 100. Bu da bərabər 44%-dir. D variantı.